Demək olar ki, hər gün dənizdə boğulma xəbərləri verməli oluruq. Təəssüf ki, bu gün də istisna deyil. Növbəti boğulma hadisəsi Bilgə çimərliyində baş verib. Bakı Dövlət Universitetinin 4-cü kurs tələbəsi Dəyanət Muradlı dənizdə boğularaq ölüb. Onun hansı şəkildə batdığına dair məlumat yoxdur. Gəncin Cəlabat rayonu Adınalı kənd sakini olduğu bildirilir.